Real televiziyasının Rusya bürosu efirdədir. Rusiya Federasiyasının paytaxtı Moskva QR kodlaşmağa başladı. Belə ki, bugündən iyun ayının 28-dən itibarən paytaxt Moskvada kafe və restoranlara girmək üçün, xaricə uçmaq üçün, hətta yataqxanlara və mehmanxanlara yerləşmək üçün hər kəsdən QR kodlar tələb olunacaq. Moskvalılar isə bu QR kodları yalnız COVID-19 əleyhinə peyvənd olunaraq əldə edəcəklər və peyvənd olunduqdan sonra hər bir Moskvalı dövlət xidmətləri portalında qeydiyyatdan keçməlidir. QR kodlar tək mehmanxanlarda və restoranlarda deyil, həmçinin sosial xidmət sahələrində çalışan insanlardan da tələb olunacaq. Bu arada Rusiya Federasiyasının prezidenti Vladimir Putinin mətbuat xidmətinin rəhbəri Dmitri Peskov qeyd etdi ki, COVID-19 əleyhinə peyvənd olmaq istəməyənlər öz iş yerlərini dəyişmək barədə düşünməlidirlər. Qeyd edim ki, paytaxt Moskvanın QR kodlaşmasına səbəb paytaxtda kəskinləşən epidemioloji durum oldu və dövlət bunun qarşısını almaq üçün yeni bu cür addımlara əl atdı və nəzərinizə çatdırmaq istərdim ki, son bir həftə ərzində paytaxt Moskvada COVID-19-a yoxanların sayında 54% artım müşahidə olundu. Ümumi Rusiya üçün isə bu göstərici 34,4%-dir. Bu arada paytaxt meri Sergey Sobyanin qeyd etdi ki, COVID-19-a yoluxaraq xəstəxanalara düşənlərin sayında da artım müşahidə olunur. Həmçinin COVID-19-dan vəfat edənlərin sayında da artım müşahidə olunmaqdadır. Onu da nəzərinizə çatdırmaq istərdim ki, bugün 5 gün davam edən rekord istilərdən sonra paytaxt Moskvada güclü leysan yağışı yağdı və bunun səbəbindən paytaxt Moskva küçələrində tıxaclar meydana gəldi, bəzi evlərin damları uçdu, 30-a yaxın aviareys təxirə salındı və bir sıra metro stansiyalarda su altında qaldı. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın.